Salam hörmətli tamaşaçılar, mən bloger Orxan Şirinli hər birinizi salamlayıram. Bugün 2-ci Qarabağ müharibəsində şəhid olan Qurbanov Masim Hafizoğlu haqqında danışacağıq. Belə ki, Qubadlı istiqamətində şəhid olan Qurbanov Masim Hafizoğlu itkin düşüb. 53 gün ondan heç bir xəbər yoxdur. Ailəsi bununla bağlı Prezidentə və Müdafiə Nazirinə müraciət edib. Gəlin, müraciəti dinləyək, daha sonra müzakirələrimizi davam etdirəcəyik. Mən Qurbanov Hafiz Alxanoğlu Masalı rayonunun Ərəb kəndindən 2-ci qrup Qarabağ 50. Cənab Prezident sizə yalvarıram, müraciət edirəm. Mən oğlum Qurbanov Masim Hafiz oğlu Azərbaycan Respublikası Silahlı Qoşunlarının Könüllü Səfərbərlik İdarəsinə göndərdiyim üçün vətənin qulluğuna, vətənin keşiğində durmaq üçün oğlumu hərbi xidmətə 29 sentyabrda yola salmışam. Xahiş edirəm Azərbaycan Respublikasının torpaqları uğrunda gedən döyüşlərdə iştirak eləmiş Füzuli, Cəbrayıl, Zəngilan, Qubatlı istiqamətində gedən döyüşlərdə iştirak etmişdi. Mənim oğlum axırıncı dəfə 29-u saat 4 radələrində oğlum Masimlə danışmışam. Qubatlı istiqamətin netral ərazisi deyilən ərazidə yaz yatağı istiqamətində mənim oğlum şəhid olub. Xahiş edirəm, yalvarıram sənə, mənə onun 53 gündür oğlumdan heç bir xəbərim yoxdur. Xahiş edirəm, mənim şəhid oğlumu mənə qaytarıb verəsiz. Xahiş edirəm, yalvarıram sizə, cənab prezident, sizə güvanım sizədir. Göydə Allah, aşağıda sizsiz. Xahiş edirəm, mənim masumumla mənə bir kömək verəsiz. Bir Qarabağ 50 kimi yalvarıram sənə. 53 gündür mənim oğlum nə şəhid kimi tapıram, nə itkin kimi tapıram. Yalvarıram sizə, xahiş edirəm, bütün Azərbaycan Respublikasının bütün kömək orqanlarından kömək istəyirəm. Mənim oğlumdan mənə bir xəbər verəsiz. Mənim şəhid balamı verəsiz, daha dəfn edirəm. Sağ ol, cənab prezident. Bəli, əziz tamaşaçılar, gördüyünüz kimi məhz onun atası da, anası da çox nigarandı. Çünki 53 gündən artıqdır ki, məhz Qurbanov Masim Hafizoğlu'dan heç bir xəbər yoxdur. Yalnız Qubadlı istiqamətində o olarkən, deməli, sentyabrın 29-cu saat 4-də onunla əlaqə saxlanılıb. Ən son saat 4-də onunla danışılıb. Ondan sonra məhz Masimdən heç bir xəbər alınmayıb. Bütün Masallı rayonunun Ərəb kəndi ayaq üstədir. Hər kəs onun nəşini gözləyir. Hər kəs onun şəhid cəsədini gözləyir ki, dəfn etsin və onun məzarı üzərində dualarını əksik etməsin. Hər kəs bu günü gözləyir. Onun atası da, anası da, onun bütün qohum-əqrəbaları da onun şəhid olması ilə artıq barışıblar. Artıq buna razılaşıblar. Çünki o da qürurlu bir ata-anadır. O da bilir ki, onlar da daha doğrusu bilir ki, vətən uğrunda onun oğulları şəhid olubdu. Özdə könüllü məhz bu vətən müharibəsində iştirak edib Qurbanov Masim könüllü olaraq səfərbərlikdən və hərbi xidmətə yola düşüb müharibədə iştirak etmək üçün Füzuli, Cəbrayıl, Zəngilan, Qubadlı istiqamətində gedən döyüşlərdə böyük bir cəsarətlə, böyük bir şücayətlə iştirak edib öz gücünü, qüdrətini, Azərbaycan əsgərinin nəyə qadir olduğunu məhz erməni vəhşi düşmənin əsgərlərinə bildiriblər. Və doğrudan da bu yolda gedən döyüşlərdə, Qubadlı istiqamətində gedən döyüşdə sonuncu dəfə məhz Qurbanov Masim şəhid olubdur. Allah ona rəhmət eləsin deyirik. İnşallah tezliklə məhz bu müraciətdən sonra ailəsini bu müraciətindən sonra cənab prezidentimiz və adiyyatı digər qurumlar, Müdafiə Nazirliyi, onun cəsədinin tapılması yönündə işlərini daha da sürətləndirəcək və tezliklə digər itkinlərimiz kimi
məhz Qurbanov Masim Hafizoğlu da tapılıb öz ailəsinə təhvil veriləcək. Məhz o da digər şəhidlərimiz kimi öz rayonunda dəfn olunacaq və bütün rayon olaraq onun məzarı üzərində məhz dualarımızı əksik etməyəcək. Doğrudan da mən də şad olaram ki, məhz onun məzarı üzərində dualarımı əksik etməyim. Doğrudan da, çünki bizim borcumuzdur, əziz dostlar. Biz hazırda əhvalımız yaxşıdırsa, deyib gülürüksə, həyatımızı qaldığımız yerdən davam ediriksə, bu cür igid oğullarımız sayəsindədir. Məhz onların cəsarəti sayəsində düşmənə qan udduruldu, düşmənə yerin bildirildi, düşmən geriyə çəkildi və artıq onlar səfalətin eşiğindədirlər. Hamısı Azərbaycan ordusunun gücü, qüdrəti nəticəsində baş vermişdir. Məhz bu yolda, bu şərəfli yolda şəhid olmaq doğrudan da insan üçün ən böyük arzu istəkdir və ən böyük zirvədir, hansı ki bu zirvəyə hər kəs ucala bilmir. Amma Qurbanov Masim Hafizoğlu doğrudan da böyük bir şücayət göstərərək, böyük bir igidlik nümayiş etdirərək, bütün Masallı rayonun adından, bütün Masallı rayonun Ərəb kəndinin sakinləri adından, bütün Azərbaycan xalqı adından böyük bir cəsarət nümayiş etdirib və bu yolda vətən uğrunda, vətənin bir qarış torpağı uğrunda öz canını qurban verib. Məhz bildiyimiz kimi 2802 bizim şəhidimiz var və hər birimizin ürəyi qan ağlayır. Doğrudan da çox acı vericidir, amma qürurlanırıq məhz bu şəhidlərlə ki, onların qanı yerdə qalmadı. Xeyr, bütün torpaqlarımız işğaldan azad olundu və bu bizi sevindirir, qürurlandırır. Eyni ilə onun ailəsini, qohum əqrəbələrini qürurlandırır. Çünki onlar artıq bununla barışıblar. Oğullarını vətən uğrunda böyük bir igidlik göstərərək şəhid olduğuna artıq barışıblar. Sadəcə bir şey istəyirlər, öz doğma övladının nəşinin tapılması və onlara təhvil verilməsi. Dəfin olunması onların arzusu budur. Həmin övladının məzarı üzərində dualarını əksik etməlisin. Məhz bu yolda bütün işlər daha da sürətləndirilməlidir. Qurbanov Masimin timsalında digər itkin düşənlər də tapılıb ailələrinə təhvil verilməlidir. Artıq qanlı qış gəlir və artıq biz qarı, necə deyim, görürük. Doğrudan da birazdan daha da çətin olacaq məhz bu itkinlərin tapılması. Çünki artıq qarlı, boranlı, şaxtalı havalar gəlir qarşıdan. Bəzən elə yerlər var ki, qar yağır. Bir ay o qar ərimir. Doğrudan da itkin düşənlərin cəsədinin tapılması daha da çətinləşəcək. Ona görə də tapılıb ailəsinə verilməyi bir nömrəli onların vəzifə borcu olmalıdır. İnşallah ki, o xəbəri də alacaq ki, məhz Qurbanov Masim öz ailəsinə təhvil verildi. O da dəfn olundu Masallıda və insanlar onun məzarı üzərinə gedərək gül çiçək dəstələrini qoyacaqlar, dualarını edəcəklər. Özünüzdə müğayət olun. Çalışın ki, sağlam qalın, əsas odur.